Bugün bir çox ölkələrdə, inkişaf etmiş ölkələrdə bizim təcrübəmiz öyrənilir. Bugün bu məsələ ilə məşğul olan bir çox ekspertlər qeyd edirlər ki, Azərbaycan 21-ci əsrin müharibəsini aparıb. Bunu Prezident İlham Əliyev işğaldan azad olunmuş Ağdam şəhərinə səfəri zamanı bildirib. Dövlət başçısı deyib ki, Azərbaycan texniki cəhətdən ən müasir silahlarla təchiz edilib və 2-ci Qarabağ müharibəsi bunu göstərdi. Mən bu 17 il ərzində daima deyirdim ki, biz iqtisadi sahəyə güclü təkan verməliyik. İqtisadi müstəqilliyimizi təmin etməliyik və təmin etdik. Və bugün biz iqtisadi cəhətdən heç kimdən asılı deyilik. Asılı olsaydıq, bizə təzyiqlər edilə bilərdi. Onsuz da edilmişdi. Ancaq onların heç bir səmərəsi olmadı. Çünki bizə qarşı iqtisadi amildən istifadə etmək mənasızdır. Biz heç kimdən asılı deyilik. Hansısa ölkədən, hansısa beynəlxalq maliyyə qurumundan asılı deyilik. Əksinə, biz özümüz indi donor ölkəyik. Biz özümüz indi kredilər veririk və bizim kifayət qədər güclü iqtisadi potensialımız və maliyyə resurslarımız imkan verdi ki, iqtisadi müstəqilliyi tam təmin edək. Bu da qələbənin əldə edilməsində xüsusi rol oynayırdı. Çünki biz əgər iqtisadi cəhətdən müstəqil olmasaydıq, biz siyasi müstəqillik əldə edə bilməzdik. Siyasi müstəqillik olmadan torpaqlarımızı düşməndən azad edə bilməzdik. O düşməndən ki, onların arxasında böyük dövlətlər, o dövlətlərin çox nüfuzlu dairələri, erməni lobbi təşkilatları dayanır. Bu amillər gücümüzü artırdı, qələbəmizi şərtləndirdi. Və bu amillərin arasında birinci nömrəli məsələ hərbi gücümüz. Mən dəfələrlə demişdim ki, bizim üçün hərbi gücümüzün möhkəmləndirilməsi birinci məsələdir. Və təsadüfi deyil ki, mənim prezidentlik dövrümdə bizim hərbi xərclərimiz hər il büdcə xərcləri arasında birinci yerdədir. Və mən deyirdim və vətəndaşlara izah edirdim ki, bəli, bizim çoxlu başqa məsələlərimiz var, həllini gözləyən problemlər var. Ancaq bizim əsas problemimiz torpaqlarımız işğal altında olmasıdır. Ona görə bizim xərclərimiz arasında birinci yerdə hərbi xərclər dayanır. Biz lazım olan texnikanı aldıq. Bu texnikanı, silahları, müasir silahları dəfələrlə azadlıq meydanında keçirmiş paradlarda nümayiş etdirirdik. Biz ordumuzu inkişaf etdirərək ən qabaqcıl meyilləri nəzərdən keçirmişdik. Biz o silahları alırdıq ki, bu silahlar bizə üstünlük təşkil etsin, təmin etsin. Və 2-ci Qarabağ müharibəsi bunu göstərdi. Bugün bir çox ölkələrdə, inkişaf etmiş ölkələrdə bizim təcrübəmiz öyrənilir. Bugün bir çox bu məsələ ilə məşğul olan ekspertlər qeyd edir ki, Azərbaycan 21-ci əsrin müharibəsini aparıb. İlk dəfə olaraq 21-ci əsrdə bu miqyasda və bu səmərə ilə qısa müddət ərzində tarixi nailiyyətlər əldə edilir. İndi bura keçərkən ən azı 3 müdafiə xəttini mən gördüm. Amma mənə hərbiçilər tərəfindən verilən məlumata görə 5 müdafiə xətti var. Füzulidə də həmçinin. İndi biz bu müdafiə xəttini yarmışdıq. Əskər zabitlərimizin qəhrəmanlığı, peşəkarlığı sayəsində. Biz texniki cəhətdən ən müasir silahlarla təchiz edilmişik. Və 2-ci Qarabağ müharibəsi bunu göstərdi, o video görüntülər var. İndi onlar öyrənilir və öyrəniləcək və hərbi kitablara salınacaq bir çox ölkələrdə. Eyni zamanda biz ordumuzun döyüş potensialını gücləndirirdik. Çünki tam aydın idi ki, təkcə silahlarla qələbə qazanmaq mümkün deyil. Bayrağı qaldıran, bayrağı düşmənin mövqeyinə sancan, azad edilmiş torpaqlara sancan əskərdir, zabitdir. Və bizim əskər və zabitlərimiz aslan kimi vuruşdular. Şəhidlər verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların valideynlərinə Allah səbir versin. Yaralı hərbçilərimiz var. Onlar da sağalırlar. Onların bir çoxu artıq sağalıb, Allah onlara şəfa versin. Biz qəhrəman əskər zabitlərimiz hesabına qələbə qazanmışıq. Təkcə Şuşanın İşğaldan azad edilməsi əməliyyatı
eminim ki, ebedi tarihte kalacaktır. Demiyorlar ki, yüngül silahlarla, dereden, meşelerden, dağlardan keçerek, Elbeyaka dövüşünde düşmanı mehvettik. Qarabağın tacı olan Şuşanı azad etti.